Pakistan azad olunmuş ərazilərimizin minalardan təmizlənməsi prosesində və həmin ərazilərdə həyata keçiriləcək bərpa işlərində iştirak etməyə hazır olduğunu bir daha bəyan edib. Pakistan quru qoşunları komandanı Qamar Cavid Bacva bu ölkədə səfərdə olan Azərbaycan Hərbi Dəniz Qüvvələrinin komandanı Sübhan Bəkirovla görüşdə bu barədə danışıb. Sübhan Bəkirov isə Azərbaycanın Pakistanla hərbi sahədə əməkdaşlığa böyük önəm verdiyini vurğulayıb. Bakıda isə Azərbaycan və Pakistan hərbçiləri əməliyyat planlaşdırılmasını müzakirə ediblər. Azərbaycan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini Ayaz Həsənovla Pakistan ordusunun hərbi əməliyyat baş idarəsinin rəisi Nauman Zakaryanın rəhbərlik etdiyi nümayəndə heyəti hər iki ölkə ordularının müxtəlif qoşun növləri və bölmələri arasında əməliyyat uyarlığının təmin edilməsi, birgə əməliyyat təlimlərinin planlaşdırılması və keçirilməsinə dair fikir mübadiləsi aparıblar.